Hello on demeyselim, ne için bu sülh mukavelesinden diye yapışıp? İki sebep var. Biri Amerika'nın seyleriydi. Demek olar ki bu administrasiya dövründə bir dənə də bunların beynəlxalq uğuru yoxdur. Afganistan çıxmağın uğur kimi saymaq olmaz, bir abırçı şəkildə qoyub qaçdılar. İndi üç məsələ də elə bil ki, gündəlikdə Dövlət Departamenti məşğul olur. Rusiya-Ukrayna müharibəsi, orada heç bir irəliləyiş əldə edə bilməzlər. Yəni, azı o iki ay qalıb indi seçkilərinə qədər. İsraillə Hamas və Hezbollah savaşın dayandıra bilmir və anlayır ki, bunu da iki aya tamamlamaq mümkün deyil. Yeganə yer ki, harda bir uğur kimi, bir sülh əldə olunub Amerikan səyləri nəticəsində, bunlar görüblər ki, bəli, Azərbaycan, Ermənistan normallaşması, münaqişənin həll olunması ilə bağlı nəsə əldə oluna bilər. Və düşünürəm ki, təşəbbüs, təkidlər birinci növbədə oradan gəlir və baxın, dövlət katibin bir mavini gəldi, ikinci mavini gəldi, sonra boni gəldi. Bu istiqamətdə hiss olunur ki, Amerika səylərini görsədir və baxın, indi NATO-nun sammiti olanda, baxmayaraq ki, orada xeyli xarici işlər nazirləri var idi, dövlət başçıları var idi, dövlət katibi Blinken vaxt tapdı, əvvəldən axıra kimi Mirzayanla Cehrun Bayramovun görüşündə oturmağa. İndi də Baş Asambleya, o bu qonaqlar var, görüşlər lazımdır. Yenə də onların təkidi ilə bu danışıqlar təşkil olunur. Və hiss olunur ki, ABŞ bunu bir, yəni deyirəm, bir uğur kimi Dövlət Departament əldə etmək istəyindədir. O ki, qaldı Paşinyana. Paşinyana isə əslində bir bənddən olan sənədin, ancaq üstündə yazılsın ki, sülh müqaviləsidir. Vacibdir ona görə ki, İndi bu Avropaya yaxınlaşmaq planları daha gedib əvvəllər yəni Gürcüstana bağlı idisə, Gürcüstan çıxış verirdi. Gürcüstanın son zamanlar Qərblə münasibətləri xeyli gərginləşib və anlayır ki, buna Qərb istiqamətində inteqrasiya imkanları Türkiyə ilə münasibətləri normallaşdırmaq və sərhədi açmaqdan keçir. Ona görə də bunu da istəyir ki, o sənədi sülh müqaviləsi əlinə alaraq cumsun o saat Türkiyənin ki, demirdiniz ki, Azərbaycanla sülh əldə olunmayanca sərhəd açılmayacaq, münasibətlər normallaşmayacaq, de normallaşdırmışıq. Bu ikinci tərəf. O ki, qaldı dörd bənd elə bil ki, əsas, dörd məsələ açıqdır. Biri Zəngəzur dəhlizidir. Biz özümüz dedik ki, çıxartdıq kənara, ayrıca müzakirə olunacaq. Sərhədlə bağlı reqlament hazırlanıb və müzakirə verilib, o da ayrıca hələ bir ki, həllində. Qalıb iki məsələ orada əsas. Biri Minsk qrupdan imtina, ikincisi isə qanunvericilikdə dəyişiklik. İndi o dəyişikliyi də tutalım, öhdəlik kimi də ola bilər. İndi Seyid xanım dedi, yəni mütləq deyil ki, o sənəddə yazılsın, ancaq bir tərəfli qaydada o sənəd imzalanda erməni tərəf bəyanat verir ki, bəli, biz ratifikasiya zamanı və ondan sonra da təmizləyici bütün qanunvericiliyimiz ki, orada ərazi iddialarla bağlı heç nə qalmasın. O ki, qaldı Minsk qrupu ilə bağlı. Bunlar nə üçün onu istəyirlər, saxlasınlar? Bu, sülh müqaviləsi olandan sonra Ermənistan elə bil ki, bu Qarabağ ermənilərlə bağlı məsələni daha gündəliyə gətirmək iqtidarında olmayacaq. Və ona vədlər veriblər ki, sən get sülh müqaviləni imzala, Qarabağ ermənilərin məsələsini gündəlikdə saxlamaq bizliyidir. Fransa, ABŞ bunu etmək istəyindədirlər. Onlara formal da olsa, o Minsk qrupu və o çərçivədə status məsələsi müzakirə olunmağı vacibdir. Halbuki, reallıqda, Nəinki Minsk qrupu, ATƏT özü demək olar ki, fəaliyyətsiz bir quruma çevrilir. Onlar ATƏT-in sammitini yığa bilmirlər. Onlar ki, yığılan kimi ortalığa Ukrayna məsələsi gəlir və orada da vırçatdasın olacaq. Onlar ki, belə olan halda sadəcə olaraq elə bil ki, bir formal məsələni gündəlikdə, beynəlxalq gündəlikdə saxlamaq üçün bunu qoruyub elə bil ki, kənarda saxlamaq. Konservasiya eləmək. Ancaq o da mümkündür də, yaxşı. Erməni bunu demir. ABŞ, sən təkid edirsən ki, sülh müqaviləsi imzalanmalıdır. Buyur zəhmət çəkinə, Blinken. O sənəd imzalanan halda dur, bəyan etkinə ki, ABŞ hesab edir ki, sülh müqaviləsi imzalandan sonra bütün yəni, məsələlər iki tərəfli qaydada müzakirə olsun, Minsk qrupa ehtiyac yoxdur. Dur, deyinə də. Əslində, biz bu şəkildə də məsələni qoya bilərik ki, sülhü imzalamaq istəyirsinizsə, zəhmət çəkin tərəflər
o sülh sənədindən kənara çıxan qalan məsələlərlə də bağlı öhdəlikləri səsləndirin. Düşünürəm ki, bu yol istifadə olunacaq.